kanala abone olmağı ve bildirişler açmağı unutma. İnansız vaxtdan açmışam 10 dəqiqədir mahnını dit-diri-dit-diri oxuyuram da. Bu oyunu görürsünüzsə, daha doğrusu bu videoya baxırsınızsa, deməli 60 saniye oyunu oynayırıq. 60 saniyə. Qısa izah edeyim oyuna girməmişdən əvvəl. 60 saniyə vaxt verilir. Nə götürə bilirəmsə götürürəm, bunkerə yerləşdirirəm. Dünyanın sonu başlayır və heç bir şey, hekayə fason bir şeydir. İndi görəcəksiniz sözünüz. Hə, bizi atom macerası gözləyir. Götür də əşyanı. Hə, araşdıra bilərəm harda, nə hardadır. Tim orada, aha. Gəl görmə, köpək oğlu. Bu nə belə yavaşdala. Gəl görmə, gəl bura gör mit qızı. Aha, yer yox dəldə. Niyə? Qız nə boydadır ki, amıq? Sən qızındır da, boy o boyda böyütmüsən. Bu nədir ala, zəhər? Zəhər niyə indirəm ala? Zəhər niyə gətirdim? Xəritə bizə lazımdır, xəritə lazımdır, xəritəni at. Yemək lazımdır, amıq. Yemək lazımdır, götürəv. Sub götür, davay, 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 getdik. Bu nədir ala burada? Xəritə lazımdır, xəritə. Xəritəni at bura. Əli qaz götür, götür, silah yoxdur burada. Şo, şo, getdik. Tema nədir? Dünyaya bomba düşür, bizdə 60 saniyə vaxtımız vardı, 5 üçümüz şələşülməmizi çıxıb, şələşülləmizi yığaq və hoppanaq və radio götürmədim. Radio götürmədim, silah da götürmədim. Blə! Nəyisə, eb yox. Və bir ailə olaraq bunkerdəyik. Gün 1. Bu nə vid fasonda ala? Bu nə? Dixlafozun ya götürmüşəm özümdən. Azından xəritə var, tüfəngi var. Tüfəngini ara götürdüm ala. Nə qəşəng, nə yaxşı götürdüm. Ventilasiya, əleyqaz, açar. Açarı niyə götürmüşəm? Nəsə, eb yox. Dolores, Ted, Mary Jane, Timmy. Timmy şeydir, Zephorus əkdim. Amıq divara baxın. Deməli, tema nədir uşaqlar? Götürdüyümüz 60 saniyə ərzində götürdüyümüz əşyalarla sağ qalmalıyıq, mümkün qədər çox. Və bəlkə də sağ qaldıq, axıra qədər. Və gündə, belə bir gündəlik var, oxumalıyıq. Aha, deyil, saniyələr qalmış, partlayışa saniyələr qalmış çatdıq bunkərə. Çox yaxın idi, bir yerdə idik, bax siz qoyunsuz da, bir yerdə hamı əşya yıxsaydı, daha çox şey yığardıq. Biz xatırlayırıq ki, burada nəsə əlavə əşyalar falan qoymuşduq, ona görə tüfəng, deyirəm də mən tüfəng götürməmişəm, əlavə bizə tüfəng verib, davam eləyək. Deməli, yeməklərimiz çoxdur, deyir. Deyir, yeməyimiz çoxdur, bankalarla danışacaq, bankalardan yiyəcəyik. Suyumuz da çoxdur, yox, suyumuz elə kakraz azdır, yəni. Ona görə ciddi yanaşmalıyıq. Bu nədir? Aha, aha, aha. Bu mən necə azalda bilərəm? Kiməsə su verə bilərəm, kiməsə vermirəm. Başa düşdüm. Ata yeməsə də olar, ana ilə qız yesin. Nə eləyək? İçməyə də ata yesin, uşaq da pox yer hələ ki. Davam eləyək. Nəsə, deyir, bəlkə son illər ərzində elədiyimiz, yediyimiz poxlardan fikirləşəyin, yəni fikirləşəyin nə eləyək? Nəsə, günlük rutin. Və doğrusu, başımızı qatmağa nəsə. Gün 2, radiasiya işdirəm. Və saqqalımız çıxdı artıq. Aha, bir dənə su açmışıq. 4.5 kəm var. Butulka, suyumuz azdır, çox azdır. Bu da həşəratlara qarşı spreydir. Burası da neynir ya həşərata qarşı sprey? Aşağıda zordur hər şey. Mərcəyinə heç kim olmayıbdır. Mərcəyinə heç nə olmayıbdır. Timmy ola bilər ki, yaxşı görünmür, amma güclü oğlandı. Dolores da sakitdir də, vecinə deyil, dünya aləm vecinə deyil, sadəcə deyinir özünə. Ted də deyir, sakitçilikdir, yemək, heç birincə su vermirik, heç birincə yemək vermirik. Aha, gün 2.
Deyir ki, sabah expedition'a, yəni deyir adam göndərə bilərik, yuxarı çıxsın, baxsın nə baş verir, kimi göndərə bilərik. Timmy canı çoxdur və optimizm doludur. Mary Jane çölə çıxmağa hazırdır. Aha, Dolores sözündən əmindir ki, çöldə sağ qalar. Ted də deyir ki, kifayət qədər güclüdür. Uşağı göndərək. Uşağı göndərərik. Deyir ki, divarda göbələk tapdıq. Yeyə bilərik. Amıq, göbələk niyə yeysən ki? Yemək. Məncə yemək. Xatabaladan uzaq olar. Məncə, üçüncü gündə hər yerdə göbələk bitir, təsəvvür edirsən. Nə oldu, hə? Üçüncü gün. Biz ac ola bilərik, amma biz heç vaxt yeməyəcəyimiz şeylər var. Məsəl üçün, divardakı göbələklər, düzdür. Hamı bəzən su içməlidir. Mary Jane daxil. Biraz su qalıbdır mı? Timmy deyir ki, sudan başqa heç nədən danışmayıb. O, biraz su içməlidir. Aha, hamı su istəyir. Hamı su istəyir. Ona görə hamıya su veririk. Yemək vermirik. Çölə nə götürək? Çölə nə götürək? Uşağı göndərək, uşaq qələt edir. Tüfəng, bug spray, bir də bu. İki nəfər götürə bilmirik. Aa, yox, bir dənə əşyə götürə bilirik. Gəlin uşağı göndərək, əliyə qazla. Geçsin görək nə baş verir oralarda. Geçsin orada özündən yolda nəsə tapıb yer də. Gün 4. Buna bax, 2 dənə danadır, 2 dənə dana. 2 dənə cəmdə arıqlayın, az yiyin. Nə deyir? Mary Jane-ə heç nə olmayıb bugün. Timmy getdi səyahətə. Bilmirik nə vaxt gələcək. Əliyə qazı götürüb. Dolores yaxşıdır. Ted də yaxşıdır, sakitçilikdir. Yemək istəmirlər məncə. Ona görə su falan da vermirik siz. Yemək də vermirik. Biz hiss elədik ki, bunkerin dibindən bizə nəsə baxır. Biz elə fikirləşirik ki, bu Krisadır. Ağzının Krisaya oxşuyur, amma yaxşı dietada durmuş Krisa. Nəsə eləməliyik? Bəlkə dəli olmuşuq biz, amma inanmıram, bir dördüncü gündə dəli olaq. Krisanı deyir, tüfənglə buraq, vur geçsin. Aha. Krisanın leyşi hanı yaxşı? Krisanın leyşi hanı? Aha, nə idisə ölüb, özdə babat ölüb. Ola bilər ki, burada daha çox onlardan var. Mary Jane deyir ki, yaxşıdır. Dolores də yaxşıdır. Ted də deyir, öz-özünə deyinir bugün. Nə, pox yer deyinir. Yemək verməsək də olar bugün. Ya, yox, verək geçsin. Timmy yoxkən yiyək deyiz bazar. Aha, nə isə deyir, su basır. Haranı su basır? Əşyalarımızı yığaq. Yığ görüm, dedim, xəritəni yığsın, qoysun kənara. Ala, buna bax, yer sudur, su basır. O suyu yığa bilmərik ki. Timmy getdi, gəlmədi. Aha, bəxtimiz gətirdi. Deməli, bunkerin içi su ilə doldu, babat. Az qaldıq, boğulaqdı. Amma yaxşı oldu da, yəni. Sonra su getdi. Yaxşı, Mary Jane ad suzdu, biraz içməlidir. Dolores, nə, Ted də içməlidir. Gəlin Tedlə, ay, yox, elə yox, elədir ki, hə, Tedlə qıza su verə içməyə. Mary Jane potadır, bizi basıb yer. Geçsin. Timmy-dən bir xəbər yoxdur. Qapı döyülür, oğraşdır, qapı döyülür. Yaxşı. Mary Jane sakitdir. Əsas odur ki, narahat deyil. Dolores də sus deyir. Dolores də su lazımdır. Ay, bilə, suyumuz qutarır ya. Qapımıza kimsə döyür. Son 5 dəqiqədə. Aç, amıq, oğlun gəldi. Qapını aç oğluna.
Uy bile. Sənə nə oldu? Bu nə dala? Bu niyə belədir? Bir dənə sub 4 dənə. Aa, bu qıza nə olub? Xəstə. Sakit, sakit. Qız niyə xəstədir? Ala. Aa, deyək ki, yaxşı bir gədəydi qapını döyən. Bizə 2 dənə sub verdi. Bizə sağ qalmağa kömək eləyəcək. Amma su verərdi ondan sonra. Riskliydi, düzdür. Ona görə də belə göründü ki, Mary Jane xəstə qapını açdıq evə bunkerə xəstəliyi buraxdıq. Mary Jane xəstəliyi ilə xəstəlik tutdu. Nəyi verim mən Mary Jane-ə? Dolores-lə şey yaxşıdır. Bu da buna da yoxdur bundan. Yoxdur, almamışam. Ona görə babat yemək yeməlidir. Ye, onsuz da suyumuz azdır. Çöldə olanda qapının arxasında qəribə səslər eşitdik. Səhər durduq ki, bəs orada bir dənə şey var, çanta var, dəri çanta. İşarə yox, heç nə yox, amma üstündə ad da yox. Aça bilərik, aç görün bəlkə içində su var. Ay bilə, xəstələndik. Biz niyə xəstələndik? Ad sus, xəstə, ay bilə, ikisi də sus deyir, ad deyir, ikisi də bilə, mən nə verim sizə? Suydu, bir qurtum içdik, içən kimi pox olduq. Bioloji silah içdik, ona görə xəstələndik. Su içməliyik. Yaxşı, ikimiz su içməliyik. Bir sən, bir sən. Belə, iki qurtum su qalıb bizdə. Gəl sənə də yemək verək. Mənə su lazımdır. Aha, çöldə deyir ki, o qızın musiqi aləti yoxdur. Trompet eşitdik. Kimsə oxuyur onda. Nə deyir? Nə deyir, ala? Deyir ki, bir adamdır, çöldə içəri girmək istəyirdi. Qapını açaq mı ona? Bilə, açaq, açmayaq. Açaq, açmayaq. Açaq olmadı yeyərik. Olmadı vurub öldürüb yeyərik. Aa, Tim idi. Ac və yorğun. Sus, xəstə, xəstə. Ay bə, mən nə qarım indi qız sus. Allah, əli qaz da cırıb. Aha. Radionun birini verdilər bizə. Aha. Deyir, qapını açdıq çöldə gədə güdə var idi. Bir dənə radio verdilər bizə. Timi gəldi. Aa, 2 dənə su gəldi. Deyir ki, yolun sonunda kilsə var idi. Kilsənin içində keşiş var idi. Bir qrupda insan vardı. Orada kult kimi bir şey açıblar. Və kultçilər bizə deyir ki, su lazımdı. Daha doğrusu bizə verməli idi. Və bizə 2 butulka su verdilər. Sağ olsunlar. Bu xarab oldu, Əli Qaz. Soxum sənin qəzəlinə, Timi. Timiyə yemək lazımdı. Dolores-ə su lazımdır. Sağ olsun, Timi. Timiyə yemək lazımdır. Yoxdur, brat, yoxdur. Dərmanımız yoxdur. Nə eləyək? Ted-i göndərək. Nə deyir? Biraz qorxduq, deyir. Divardan xəritəmiz reskə düşdü. Ola bilər ki, bizdə bunkerdə ruhlar var. Aha. Bu nədir, ala? Aha, şqafın arxa... Deyir, bu xəritə düşəndə aşağıda seyf tapdıq. Seyfi qıraq səncə. Yoxla görək necə qıra bilirsiniz. Amma balta yoxdur, necə qırasınız? Heç nə tapanmadı. Ah! Oh! Oh! Bunu tapdıq. Aha! Bəxtimiz gətirdi. Qızı sağaldırıq, kişiyə yemək veririk, kişi onsuz da yola sağlıq. Gözlə bir dənə, prosto ad sus olan var kimsə. Timiyə yemək lazımdır. Dolores-ın dünya ailən vecinə deyil. Timiyə yemək veririk, qızı sağaldırıq, kişini də çölə göndəririk. Yedizdirib. Dava, get, səndən də nə götürsən özündən? Tüfəngi götürsən. Dava, getdin. Bəlkə yolda kimisə öldürdün, bizə əşyə gətirdin. Şox, qız sağaldı, top kimidir, bax. Amma susuzdur. Bu da ad susuz və yorğundur. Yaxş, gedək görək.
Mary'ə nəsə içməyə verək. Mary Jane sağaldı. Timmy deyir nəsə yeməlidir. Su da verir ona. Yaxşı görünmür. Dolores haqqında nəsə demək lazımsa deyildiyi sözlərini yazmaq olmaz. Ted yuxarı çıxdı. Bunu da götürdü, apardı özündən. Bu nəsə istəmirdi elə. Bu nə istəyirdi? Ay yox gözlə. Bu atsızıydı. Bu atsızıydı. Su kim istəyirdi bizdə? Ha, Mary Jane su istəyirdi. Mary Jane'i su verir, buna da yev içmək veririk. Aha, nə oldu verdik? Nə oldu? Kartlarımız yoxdur, təəssüf ki. Deyir, nəsə vaxt keçirməyə bir şey lazımdır da yoxmuz, təəssüf ki. Radionu işlədə bilirəm. Yox, işlədə bilmirəm. Gün 13. Qumarbazlıq deyir, pis vərdişdir. Təbii ki, amma bizdə kart da yoxdur axı. Mary Jane narahat deyil, ağzından soxub içinə oturur. Timmy çox acdır. Timmy nə qədəm yiyir? Dolores su lazımdır. Allah Dolores. Timmy mən nə qədəm yemək verirəm? Paltar yanında elə bil. Paltar yan su içəndə olur. Zil yeşiydi elə bil. Nəysə, deyir radio ilə əlaqəyi keçək. Əlaqəyi keçək radio ilə. Bunlara da yemək verdim mən. Aha, radiona siqnal göndərdi ki, bizi kimsə gəlsin, götürsün. Yorğun. Mary Jane sakit, Dolores da sakit. Aha. Gün 14. Əlaqə saxladıq. Dedilər ki, hərbçilər gəlir. Mary Jane heç bir problem çıxarmadı. Götü var çıxarsın. Timmy də zordur vəziyyət. Dolores'in bugün okey olub. Bugün sizə heç kimi yemək içmək vermirik. Hamı sakitçilikdir. Nəsə, rəylərdir. Mənasız rəylərdir. Bir parti falan istəyirdik. Nasıl isə baxlava, nə parti? Aha, kimsə gəldi. Uy, blə, nə gündə sən, ala? Xəstə, ad, sus. Uy, blə, siz nə varmışsınız, ala, bugün? Bunu tapdı, gətdi. Harmonika su gətirdi, güllə gətirdi. Burası gülləni nə inir əgər tüfəng qırılıbsa? Aha. Ted gəldi. Biraz elə bildi də arxasıca kimsə gəlir. Ted paranoik olub. Çoxlu produkt tapdıq. Nə produkt tapdıq? Aha, çoxlu produkt tapdı. Nəsə qəribə varlıq falan, səs-küy. Timinin aha. 2 dənə sub tapdıq. Aha, bir dənə oyuncaq tapdıq, biraz yemək tapdıq, sonra nə tapdıq, nəsə böyük bir corab tapdıq, corab nedir, hala? Nəsə, sub tapdıq, güllə tapdıq corabın içində, 2 dənə su ilə bir dənə harmonika tapdıq, harmonika mahnı oxumaqdır, qarmon. Tüfəngimiz qırıldı təəssüf ki, Mary Jane-ə yemək lazımdır, Timmy-ə də susuz buraxmaq olmaz. Dolores'in dünya aləm vecinə deyil. Maraqlıdır. Buna yemək içmək lazımdır. Dolores'in dünya aləm vecinə deyil. Bunlara yemək içmək lazımdır. Getdik. Sabah kimisə göndərək mi? Göndərək, təbii ki göndərək. Qızı göndərək, qız çox yiyir. Bandit nəsə əşyalar tapdıq. Deyir, çölə çıxdıq. Gördük ki, nəsə orada əşyaların arasında pişik falan var. Pişik gördü. Pişik tək qalmışdı. Bizi gördü, təzdən bizim arxamızda gəldi. İndi bunkerin qapısının ağzında bunkerə girmək istəyir. Bıraxaq da, mən pişikləri sevirəm. Bıraq, pişik, bıraq. Miau, eşitiz o pişik. O pişikin oğraş baxışına bax. Bülə, radioaktiv pişik bıraxdıq cəri. Ac, xəstə, bunlar yorğundur. Bu da susuz. Yaxşı, pişiyi bıraxdıq çəri, indi pişiyə də yemək lazımdır. Biz qapını açan kimi pişiyi çəri bıraxdı. Başladı pox iyilənməyə. Əzində bunu özümdən əlavə elədim. Boş qavları yalamağa falan zırt-pırt. Aha, başa düşdüm. Getdik. Timmy yaxşıdır. Su, Dolores su istəyir, Ted də acdır.
Tete yemek veririk. Dolores'a su veririk. Ve bir şeye ne veririk? Kız gelir çölə. Kız özünə ne götürür? Maraqlı sualdır. Kız özünə ne götürsün aparsın? Güllə aparmağın mənası yoxdur. Xəritə aparsın da azından. Azından xəritə ilə geçsin, arası gəlsin. Bəlkə nəsə tapdı. Tapmasa da ən pis halda öləcək, ölsə lap yaxşı. Pis hal deyil, çünki oğraş qızı çox yiyir. Sharikov, pişiyin adını Sharikov qoyublar, nə gözəl. İtlərə verilən adı pişiyə veriblər. Pişiyin dünya aləmi vecinə deyil, ləzzət elədi bu pişiyi mənə. Dolores yemək, tədə yemək. Yeməyimiz şükür ki, boldur. Qızı yola saldıq. Ted acdı, Dolores da acdı. Dolores ilə Ted'ə yemək veririk. Elə. Timmy nəsə istəyir? Timmy'nin başı üçün nəsə. Timmy'nin baxlava. Nə deyir? Radio ilə əlaqə saxlamaq. Aha, radionu vurduq görək nə olur. Ümid edirəm radionun daşı zadı ölməyəcək. Belə tez istifadə edirəm evinizə görə. Yorğun, sus. Sus. Aha, bunların ikisinə su lazımdır. Gədələrə su lazımdır. Yuxarı saxlı, zəyib bir siqnal qəbul elədik. Hökumət nəsə möhtəşəm xəbərlər paylaşır. Demək olar ki, çöldə yuxarıda vəziyyət yaxşılaşır. Timiyə su, tədə su. Dolores'ın keyfi yaxşıdır. Dolores'ın cəhənnəmə keyfi yaxşı olsun, mən nə eləyim? Qız gedib deyə fikir verirsiniz, az yerilir. Çöldə nəsə gördük ki, qapıdan nəsə çöldə səslər. Əsəbi Krisa kimi səsləndi. Aha, deyir çöldə içəri girmək istəyən bir dənə varlıq gördük. Nə eləyək? Dixlafozla öldürək. Ay bilə, kimsə öldürdülər. Xəstə. Yorğun. Sus. Aha, nə oldu? Mən başa çatmadım. Nə baş verdi? Aha, banditi öldürdük. Banditin gözünə fısqırdıq bunu. Banditi öldürdük. İndi üçün deyir, yaxşıdır vəziyyət. Təhlükəsizlik yarandı. Amma nə qədər müddət olacaq? Aha, kimə nə verək? Kimə nə verək? Water, Dolores'a su verək. Dolores'a ancaq su lazımdır. Vəsə. Suyumuz azalır yenə. Ümid edirəm, qız suyla gələ. Bu nədir? Ay bilə, deyir Timmy gələndə yaxşı idi, amma səndə mə şey eləyibdi. Yaralanıbdı. Nə lazımdır? Ya bu, ya bu. Ya qolunu yaralayıb. Ya əlini kəsib tullayırdıq, ya sağaldırdıq. O da heç biri yoxdur, öləcək. Təəssüf ki. Gün 20. 20 gün sağaldıq da pis deyil. Buna bax. Oy bilə, infeksiya. Xəstə, yorğun, xəstə. Aha! Deyir, hər xəstəliyin çarəsi dişini fırçalamaqdır və boş vermək. Babam demiş. Düzdür, təbii ki, yox, nənəm demiş. Nənəm də düzdür, ölübdür. Aha, 25 yaşında onu qurbağa dişlədi, ondan sonra öldü nənəsi. Onun çox faydalı məlumat idi. Nəysə, vəziyyət yaxşıdır, gül, gedin. Nə deyir? Pişiyin boğazında kağız tapdıq sığallayanda. Adres oradadır. Bəlkə köhnə sahibləri oralardadır. Gedək bəlkə şey eləyək, araşdıraq görək, gedək araşdıraq. Pişiyi bıraq geçsin. Qapı döyülür. Ha, pişiyi bıraxdıq. Gördük ki, deyir ki, küçənin başına çatmamış 2 dənə adam dayandırdı bizi. Bizim qabağımıza getdi pişiyi götürmək üçün. Dedilər ki, pişiyi üçün axtarırdılar. Bəxtdən qoca bir arvada məxsusdur pişik. Və pişiyini çox özlüyüb, türlər demiş. Əslində, pişiyin də çox vecinə deyil kimdir onun sahibi. Ona görə heç vecinə olmadı aparmağımız. Timiyə su lazımdır.
Dolores okeydir, Ted'e de su lazımdır. Ted ile Timmy'e su lazımdır ve suyumuz azalır. Çölde kapı döyülür. Aha, deyə çöldə qapını döydü və satıcıymış güllələr almaq istəyir. Nə eləyək? Güllələri sataq. Sataq, nə varsa versin. Gün 22. Oy bilə, çoxlu su, sup, it qızı it gəldi, yorğun və ac. Azına xəstə deyə, bunların ikisi öldü, öləcəklər bunların ikisi. Şaşqı gətirdi. Buna bax. Ula, nə baş verdi, ala. Hə, heç nə, qapını açdıq ki, hə, bir dənə bunu verdik, bir dənə yemək verdi bizə. Mary Jane qayıtdı. Elə, biləm, ola bilər ki, paranoik səslənir, amma bizi kimsə təqib edirdi, deyir. Aha, yaxşı, Timmy, Nəysə. Aha, nəysə, deyir çölə çıxdıq, çöldə 2 dənə bunu tapdıq, 2 dənə sup tapdıq, 2 dənə bunu şeyi tapdıq, 2 dənə nə də ala bunun adı, blə. Şey, 2 dənə su tapdıq, 2 dənə sup, yaxşı. 1 dənə bunu tapdıq çölə çıxıb, bu xəritəmiz də getdi. Mary Jane yorulub, cəhənnəmə yorulsun, Timmy-yə yemək lazımdır, Dolores-ə su. Dolores-ə su, Timmy-yə yemək. Getdi. Sabaha kimsə göndərək. Göndərək də Teddy göndərərik. Evin böyüyü deyilmi? Aha. Mahnı oxumaq... Nəysə, mahnı çalmaqdan danışır. Harmonla çal da. Nə, pişik səs eşitdim mən. Ay bilə, cındır, sən qayıtdın. Bu nə də? Ay bilə. Timmy, so. Timmy'nin başı xarab oldu. İndi qırağa baxır. Bir şey burada, bu ne radyo, ay bile, radyoaktif kurt şeyler. Bile şey vurmamalıydı, gibis, o həşərat şeyini. Deyir, mahnı oxuduq, mahnı oxuyan kimi tarakanlar geldi, ay bile, harmonla. Uff, Şarikov səhər qayıtdı, bilmirik niyə ama qayıtdı, cəhənnəmə qayıtsın. Mary Jane'e yemək lazımdır. Timmy dincəlməlidir, özü də paranoidir. Dolores-lə Dolores Vaşım, Timmy-dən başqa hamıya yemək lazımdır. Oy, bir nə qədər yeməyimiz var ala. Hamı, bu gün qonaqlıq verir, vəbşi hamı yeyir. Gəlin Timmy-ni göndərək, yolda ölər. Rıfıl da yox, lazımdır. Harmon da verək əlinə, harmondan bizə xeyir gəlməyib, bəlkə tarakanlar onları xasıca getdi. Yolda yerlər Timmy'ni. Yaxı, tarakanlar getmədi, pişik də bura gəldi. Yaxşı. Gün 24. Mary Jane yemək istəyir. Mary Jane yiyib içmək istəyir. Amma bayaq vermədim sənə yemək. Timmy getdi. Dolores sakitdir. Tedə su lazımdır. Sənə yiyib içmək lazımdır, telə də su lazımdır, getdik, sonra işıq, ay belə şeydir, yuxarıda deyir ki işıq götürün özünüzdən siqnal eləmək üçün ki sizi tapsınlar, belə bizi tapmayacaqlar, indi belə başa düşürəm. Nə miyav, getdi pişik, ay belə yox, ala bax bir işə yarada, tarakanlar tut da, nə olar. Aha. Mary Jane az. Mary Jane nə qədər yiyir? Dolores-ə su lazımdır. Dolores-ə su Mary Jane-ə azdır. Nəysə, yeməyimiz çoxdur deyə verə bilərik. Nə deyir? Kürös deyir, burnunu bədənini başın girməyən yerə bədənini soxmaq axırı yaxşı qutarmır. Burnunu hər yerə şeyə soxmaq yaxşı qutarmır. Curiosity şeydir, meraklı olmaq, merak etmək. Şarikov deyir ki, nəsə kabel tapdı və onu dartdı. Aha.
Neysə deyir, kabel düşdü stolun üstünə. Kabel araşdıraq. Nə kabel idi elə? Nə kabel idi elə? Nə baş verdi? Mən heç bilmədim, nə baş verdi. Gün 26. Mary Jane acdı. Dolores'dan hər şey zordu. A, deyir Ted'e nəsə bundan yoxdur. Ted'e nə verim? Yoxdur. Aha, deyir bizim arxamızda, bizi təqib edən adamlar var idi, qapıdadırlar. İstəyirlər indi bizlə danışmaq. Danışaq görə bəlkə medisinlər ola. Çünki Ted ölür, yazıq. Nə oldu ola? O nə səs idi ola? Ha, nəysə deyir. Deyir, pişiyi axtarırmışdır çöldəki agentlər. Mary Jane'e su lazımdır. Dolores hamısından dözümlü deyə fikir verin. Ted deyir öləcək. Ted nə qarım ölsün? Mary Jane'e su, Ted de ölsün. Nə qarım, medisinim yoxdur. Nəsə deyir, tarakanlar başladılar qabağımıza stroy düzülməyə. Oy bləv, nə oldu ala? Getdi tarakanlar. Ac, pis, bu vabşi öləcək bugün sabah, bu da susuz. Yaxşı. Aha! Deyir, tarakanlardır, yığdıq, biraz müziki istəyirdilər. Müziki oxuduq, başladılar rəqs eləməyə, başladılar düzülməyə. Getdilər, başladılar, harasa girdilər, çıxanda deyir özlərinə bir dənə su gətirdilər. Dolores'a su lazımdır. Ted öləcək. Dolores'a su. Mən Ted'ə nə verim? Gədən gözləyək. Deyir ki, bu bunkerdə həyat bunları çox sıxdı. Ona görə bunlara həyat şeydir, şəxsi münasibətləri biraz çox sıxdı. Ona görə də lazımdır ki, bu arvadla bir yerdə əri çöldə piknik eləsin. Çıxın piknik eləyin də, onsuz döləcək əlim bugün sabah. Son piknikiniz olar. Oh, gəldi gədə. Bu öləcək. Bu yenə sağ qala bilər. Bu da öləcək. Ay bilə, bu da... Sən niyə açsan, sən niyə bugün içdin? Ərinlə danışandan sonra niyə belə oldun? Nəysə, Timmy gəldi. Gün 29. Bir neçə susub bunu tapdıq, təzə xəritə tapdıq. Timmy nəsə yeməlidir. Hamı yesin, hamı etsin bugün. Ayrıq. Qapı zəng səslənir. Aha, deyir çöldə zəng səsi gəldi. Kimsə gəlib cavab versin, Timmy gəlsin cavab versin, onsuz öləcək. Nə oldu ola, kim yatır? Ay bilə, Ted bağışda. Allah sənə rəhmət eləsin. Ted öldü. Ted çoxdan da öldü, telefona götürdük. Özlərini sağ qalmışlar kimi. Nəysə, telefonu götürdük, sən demək kimsə sağ qalıb. Aha, Mary Jane yaxşıdır deyir. Timmy yemək istəyir. Dolores da okeydir. Timmy-ə yemək. Daha yemək yeyənimiz azaldı. Kim çölə getməlidir? Aha, kimsə qovmalıyıq. Kimi qovaq? Timmy, rədd ol. Ay bilə, gəlib potaş. Hədə, Timmy öləcək onsuzdur bugün sabah. Gün 31. Nə baş verir? Aha, ikisi də pis vəziyyətdədirlər. Timmy-ni qovduq. Mary Jane okeydir, Dolores okeydir. Heç nə heç kimə vermirik. Kim getməlidir? Davay, getdin, qız getsin. Nəsə, çölə adam göndəririk, bilmirəm niyə. Aha, tək qaldıq. Nə oldu ha? Sən niyə belə eləmsən? Baş xarab olub. Qızın baş xarab olub.
arvadın. Mary Jane qovduq. Mary Jane'e su veririk. Eda dost buna. Dolores'a. Radiodan zəng. Götürürük, get edirik, getdik. Gün 33. Aha. Aha. Radio, yaxşı radio biznəndir. Musiqiyizə də qulaq asırıq. Dolores'in hər şey okeydir. Hər şey okeydirsə, bir şey da, yəni, nə lazımdır? Bu, biraz su verək, isim. Suumuz çoxdur. Nə deyir? Kimsə içəri girmək istəyir və tək deyirlər. Qapıya qıfıl qoyaq. Nə oldu, Dala? Öldük? Yox. Bu nə, Dala? Qız dəli olub, Dala. Qız zədələnib, özü də dəli olub, özünü tuyuq kimi aparır. Blə, nə baş verir, Dala? Bu dəfə özümüzü qoruya bildik və bu dəfə nə oldu? Deyir, ala bilər ki, balaca qıfıl evdən qorumaq üçün kifayət deyil oğrulardan, amma onları qorxudu oğru. Aha, bunu, daha doğrusu qıfıl onları qorxudu. Mary Jane başı xarabdır, Mary Jane zədələnib. Dolores yaxşıdır. Nə varım? Al sənə mükafat kimi yemək. Elə qızın özünü göndərərik. İşığımız yoxdur. İşığımız olsaydı siqnal vurardıq. Deməli, gələn dəfə işıq götürməliyik mütləq şəkildə ki, siqnal qoya bilək. Gələn gedən samolyotlara. Dolores su içməlidir. Mary Jane'in yarası vaxt keçməlidir sağalmaq üçün və suyumuz yoxdur. Nə gedən? Çölə özündən nə götürməlisən? Çölə özündən götür bax bunu. Xəritəni. Nə oldu indi? Mary Jane çölə çıxdı. Bundan bir elə. Ümid edək ki, dalarsan hər şey okeydir. Bu nədir? Deyə çölə oğrular gəldi. Dedilər ki, bütün əşyalarınızı verin. Gün 37. Nəcə peşin eləmədilər? Yenə bunu verdik. Hə, deyir, başladım harmon çalmağa. Hamısı başladı qulağını tutub qaçmağa. Aha. Bunun başı xarab olur yavaş-yavaş. Buna su verək özünə gəlsin. Çöldə nəsə qəribə səslər gəlir. Bizim işləyimiz yoxdur təbii ki. Nə oldu, Ola? O nə səsdir, Ola? Nəsə qəribə varlıq səs çıxdı. Dolores'a su lazımdır. Al, buyur. Suyumuz olsa son qurtumlarımızdır. Kek istəyir. Aha, tökülüb sənə keks. Sənə bir sağ qal. Aha, Timmy də getdi, öldü. Qız da getdi, öldü. Böyük ihtimal. Dolores'dan hər şey okeydir. Nə deyir? Nəsə, kiməsə kömək eləmək deyir, su verək. Nəsə, yardım verdik də, kiməsə ki, yardım elədik. 40 gün soğal. Oy, bilə, niyə hamısı getdi yeməyin? Ay, bilə, gərək axıra kimi oxuyardım. Deyir, kimsə gəldi bizdən yeməklərimizin hamısını istədi, biz də hamısını verdik, getdi. Supumuz, zadımız qalmadı, yə. Bilə, mən ətə qoyun adamım. Nə oldu, Allah? Gəlb xilas eləmədilər bizə. 41 gün keçdi. Dolores-ə su lazımdır. Yaxşı, gedək. Dolores-ə onsda. Kim çölə çıxsın? Heç kim. Nə eləyək? Çölə çıxmaq adamımız yoxdur. Bu da çıxsa tək qaldı. Bir şey göndərmək olmur çölə, təəssüf ki. Dolores-ə nə şey okeydir. Getdik. Dolores-ı göndərək deyib yox, sabah. Son. Oy, bilə. Banditlər gəldi. Aha, banditlər gəldi, radiomuzu uğradılar. 43 gün sağ qaldıq və axırda banditlər gəldilər bizi...
Mary Jane'i tutdular. Görürsünüz. Timmy qaçdı, getdi. Timmy'dən bir xəbər yoxdur. 41-dən Mary Jane'i tutdular. 43-də də sabotaj. Vsyo. Bu da belə.